Əvvəla salamla başlayaq sözə Salam əhli qoy kömək olsun sizə Düzün haqlıların qapısı açılsın Qapısı bağlıların qapısı açılsın Xayiş eləyibdir mənə Pabratski Adı müşfiq dileylin qratski Dostu qardaşı çıxarmı yadından Qəşəmi təbrik edək onun adından Kimin harda yaxşı olub bu vəziyyəti Var çoxusunda müşfiqin əziyyəti Qəşəm xanlar rayon el obasında Doğulub durmayın 16-sında Avara yolum seçib qəşəmdir adı Oğruların yolu ilə addımladı Kəlməsi ver gülsüz apas durokda Vəziyyəti var İvanovda surokda Hörmətimiz var ona sonsuz qəti Özü qazanıbdır bu qədər hörməti Bala bağmanlıdan emin minkərə Qoşulubdur qardaşa təbriklərə Hər kisinin həməşə xoş olsun halı Bir də olmasın qolunun qandalı Doğma qardaşı qeyd edim Asimi Eyyub maqa doğma qardaş kimi Qəşəmin ürəklərində vardır yeri Təbrikdən onları da qalmır geri Ürəyə dağ çəkilər, gözünə yaş düşər O dəmir barmaqlığa qardaş düşər Şairin asobu sətir bəndi var Ağcəbədi rayon afşar kəndi var Təbrik edən var, görün kimi deyəcəm Paqadillası ram karamili deyəcəm Qəşəmi təbrik eyləyir bir cür hərə O da qoşulur xoş arzu istəklərə Qarakətdən, Ağcəbəddən emil var Ürəyimizdə o qardaş bunu bil var Qardaş olubdur Asim qardaşa Qəşəm üçün də o qardaşdır birbaşa Ad günüdür nə etməlidir anlayır Təbriklər qəşəm üçün ünvanlayır Gürcüstanın Dumanitsa şəhəri var Kliçka Antoxadı rəsmən anar Qəşəmlə Paddenni qotaq naradı Avaraların cərgəsində var adı Bizim borcumuzdur cümlələr quraq Mütləq onun da təbrikin çatdıraq Bu çəkdiyim qəşəmə əziz bir addı Qəşəmin uşaqlıq dostu Fuatdı Böyüyüb bir yerdə çatıblar başa Təbriklərin əsir gəmir qardaşa Gəncədə pas yol qalı vardır isi Qardaşa qardaş kimidir sevgisi Bu təbriki çatdıraq İsmayıldan Pas yol qalı isilə qəbli cayıldan Hal-hazırda surok yatır içərdə Kaluqada çox apasını şəhərdə Yadımızdan çıxarmayaq yad olsun Qapısı açılsın o da azad olsun İsinin var qardaşı Sərxan özü Var qəşəmə onun da təbrik sözü Təbriki çatdırdım onun adından Cayıl-cayılı çıxartarmı yadından Qəşəmlə çox yaxındı yaxşı dostu Bizim böyük qardaşımız Yunusdur Bir üstub nimirdə yerin tutubudu Lazım olan yerdə yerin tutubudu Qohum rafiqində vardı təbriki Qəşəmin bir sözünü eyləməz iki Gəncəlilər bizi qoymaz ki leyli Ağalilərin təbriki vardı xeyli Mesxeti türk rafiq vardır hələ Düşmanı da düşmana verməz ələ Ömr eyləyir 16 şəhərində Təbriki çoxdur qəlbində dərində Afşardan Azər vardır qoca Hörməti var adını tutmuşuq uca İnşallah tapar şəfa dərdinə Allah əsir gəməz dəva dərdinə İndi xəstə yatsa da balinsa da Qəşəm üçün təbrikə qoşulur o da Dostluğu bacaran çəkər dost yükü Rus dostlarım da eyləyir təbriki Qəşəm olarım çıxmamısan yadından Hərəsinin öz təbriki öz adından Dağıstanlı zamin yaddaşımızda Yaddan çıxmıyır o qardaşımızda 11 il sürok yatıb həsrətdədir
Hal-hazırda surokda dərbətdədi. Qəşəm üçün dostu arxa dayağıdı. Onun təbrikin deməmək günahdı. Əhatəmdə bütün dostu sirdaşın. 16 may tamam olur 30 yaşın. İvanovda salam tarixə isən. Allah qorusun səni fəxrimizsən. Yaxşıya dəstək düzə düz desən. Var ol qəşəm həməşə ürəyimizdəsən. Sarısı də xeynidir həm yerlimiz. Buyurublar təbrikə qoşuluruq biz. Orada ötüb keçib idi ən xoşanlar. Doğma əziz diyardır bizə xanlar. Qəşəm dünyaya göz açıbdı burada. Sağ salamat qayıdar doğma yurda. Sonda qeyd eləyim istedadımdan. Qəşəmi təbrik eləyirəm öz adımdan. Olun həməşə xoş günü güzəranlı. Qulluğunuzdadır nurlan aranlı. Qulluğunuzdadır nurlan aranlı.